20 yanvar faciəsinin 31-ci il dönümü ilə əlaqədar Şəhidlər Xiyabanında hazırlıq işləri aparılır. Gördüyünüz kimi Bakı Şəhər İcra Hakimiyyətinin qurumları tərəfindən burada təmiz, geniş təmizlik və abadlıq işləri görülür. Xiyabanda faciənin il dönümü ilə əlaqədar müxtəlif rəngli qərənfillərdən xüsusi kompozisiyalar hazırlanır və bu işlərə də təcrübəli mütəxəssislər, landşaft dizaynerlər cəlb olunub. Onu da bildirək ki, Şəhidlər Xiyabanından pləkanlardan yuxarıda ağacların budaqları budanıb, qazon örtüyü yenilənib, yeni güllər əkilib, işıq rəngləri rənglənib, səkilər və bütün ərazi yuyulub və onu da qeyd etmək istərdim ki, hazırlıq işlərinin yanvar ayının 19-una dək tamamilə başa çatdırılması planlaşdırılır.